Ermənistan tərəfdən xaricdən gətirilən terrorçuların vuruşması görüntüləri yayımlanıb. Bəşər Əsəd İran ərazisindən Qarabağa terrorçular göndərir. Dəməşqdən terrorçuları daşıyan təyyarə Airbus A320-231 Ermənistan hava məkanına daxil olub. Daşınmanı Suriyanın John Wings aviyaşirkəti həyata keçirir. Görüntüləri hava uçuşlarını qeydə alan sayt vasitəsilə izləmək olar. Bundan başqa, İraqın Süleymaniyə şəhərindən qalxan təyyarə Ermənistanın hava məkanına daxil olub. Yunanistanın Olympus Airways şirkətinə məxsus təyyarə hərbi vəziyyət elan olunmuş ölkəyə, yəni Ermənistana turist apara bilməz. Odur ki, təyyarə PKK-çıları, peşmərgələri və qanunsuz silah-sursat daşıyır. Ermənistan ordusunda döyüşən terrorçular bayraqlar açaraq şəkillər çəkdiriblər.